Buyurun, ekran çekilişi artık başladı. İndi buyurun, ilk öncə müəllimə sual ver bölməsi ilə başlayıram, hər zaman olduğu kimi. Deməli, ekrana gətirəcəm indi. Bölmə yeni idi, yəni mövzu yeni idi. Mənə deməyin ki, sualımız yoxdur, inanmayacağım. Ona görə də gəlin, baxaq görək, müəllimə sual ver bölməsinə nələr yazmışsınız. Müdavim sualları deyirik və bugün ayın, deməli, 8-idir. Baxaq görək, 8-i günü üçün var. Bir sual var, iki sual var, üç sual var, qəşəng. Bəli, bax, bugün işləmişsiniz. Yəni, bugün həqiqətən də sizi təbrik edirəm. Çünki keçən dəfə bu qədər ciddi işləməmişdiniz. Gəlin, qəbul edək. Çünki keçən dəfə burada sual sayı az idi və hiss olunurdu ki, o qədər də ciddi baxmamışsınız. Bugün isə yetərincə sual var. Gəlin, ilk öncə oxuyaq, deməli, ayın 8-i verilən birinci sualı Səma verir. Avoqadro sabiti və Avoqadro ədədinin nə fərqi var? Aha. Deməli, bunların qiymətləri eynidir, yəni ədədi qiymətlərdə. Sadəcə olaraq, işlənmə yeri fərqlidir. Baxın, Avoqadro ədədi adi sıradan bir ədəddir. Bunu belə başa düşək də. Avoqadro ədədinin vahidi yoxdur. Misal üçün, belə deyək, Avoqadro ədədi kiminsə telefon nömrəsi, kiminsə kart nömrəsi, kiminsə bank hesab nömrəsi və s. da ola bilər. Yəni ki, sırf o ədədi Avoqadro ədədi deyirik. Misal üçün, müqəddəs rəqəmlər deyirlər. Misal üçün, deyirlər ki, 7 ilə başlayan nömrələr və ya 9 ilə bitən nömrələr, belə şeylər var da. Məsələn, həmin o anlayışdakı 7 və 9-un nə anlamı var ki? Yəni, misal üçün, Emilin nömrəsi 7 dənə 7-dən ibarətdirsə, bu, Emili bir fövqəladə bir şey yapmır ki, yəni, Emilin nömrəsi sadəcə elədir də bu cür başa düşək. Və buna biz Avoqadro ədədi deyirik. İndi Avoqadro sabiti nədir? Bax, həmin o ədəd, həmin o ədəd sırf gəlib, bir mol maddədəki hissəciklərin sayını göstərməyə başlayanda artıq o ədədi mən deyirəm Avoqadro sabiti. Belə deyək. Eyni bir ədəddir. Baxın, yazdış eynidir. 6 tam 102, 10 23. Amma əgər bunun arxasında vahidi varsa, yəni mol üstü mənfi 1 yazıramsa arxasına, bu zaman artıq bu ədəd olunur. Vahid saxladığı üçün bu sabit olur. Və nəyi göstərir? Maddənin bir molunda yerləşə biləcək hissəciyin sayını. Bu olur Avoqadro sabiti. Amma Avoqadro ədədi isə o sabit qismini qırağa çəkirsiniz, yəni o mol üstü mənfi 1 çəkirsiniz qırağa, olur bir dənə ədəd, bundan hər cür istifadə edə bilərsiniz. Yəni, telefon nömrəsi ola bilər, kart hesab nömrəsi ola bilər, hər şey ola bilər də. Misal üçün, nəyisə saymaq üçün də istifadə edə bilərsiniz. Adi bir prostoy nə olur? Ədəd olur. Sadəcə olaraq, o ədədin adı Avoqadro ədədidir. Çünki Avoqadro sabitinin qiyməti olduğu üçün o ədədə də Avoqadro adını vermək uyğun görünür. İndi buyurun, yəni sualı verən kim idi? Səma idi. Səma, sualın cavabı aydın mı sənə? Bəli, aydındır. Çox sağ olun. Buyurun, təşəkkür edirik. Emilə gəldik. Emil deyir ki, müəllim, bəlkə maddələrdə sıxlıq heç nədən asılı deyil, ancaq az. Aha, doğru. Doğru. Nəinki bəlkə maddələrdə, hətta mayələrin də sıxlığı heç nədən asılı deyil. Bu çox qəşəng sualdır və çox gözəl təsbit edib bunu Emil. Deməli, burada bir şey başa düşək. Yəni, ilk öncə sıxlığın nə olduğunu gəlin başa düşək, sonra burasını anlayacaqsınız. Məsələn, biz əgər Google-a yazsaq ki, what's density? Bax, belə yazaq. Deməli, what is, deməli, density? Belə. Density yazır və mən imicləri keçirəm. Hadi. Aha, belə. Baxın, sıxlıq nədir dediyimiz zaman? Burada bizi bir fizikadan olan bəzi izahlar qarşılayır. Misal üçün bunun kimi. Fikir verin, bu fizikada olan bir izahdır. Yəni, yüngüldürsə sudan suyun üzündə qalacaq, suda batacaq və ya suyun daxilində üzəcək. Bu birincisidir, fizika izahıdır. Və ya belə bir şey göstərəcəklər burada da. Deyəcəklər ki, sıxlığı çox olan aşağıda olur, sıxlığı az olan yuxarıda olur. Bunlar fizika izahlardır. Amma kimyada izah edəndə bizə belə bir şey lazımdır. Fikir verirsiniz. İndi bunu böyüdək. Yəni, biz kimyada sıxlığa bu cür baxırıq və bu cür bizim işimizə daha çox yarayır. Baxın, bura fikir verin. Qazlar düzdür mü? Aşağıda mayələr, aşağıda nələr? Bərk maddələr. Şəkillərdə nə fərq görürsünüz? Bir nəfər desin, görüm. Aha, Emil. Mənim burada, mənim qaz halında olanda, mənim o hissəciklər, mənim bir-birinə ara məsafəsi çox olur.
Su olanda müəllim biraz azalır. Bərk olanda mənim sıx olurlar deyə. Sıxlıqlar düşür, artır deyə mənim daha sıx olurlar. Daha bir-birinin içində gelir. Doğru. İndi ikinci bir sual verim. Yenə əl qaldıraraq cavab verək. Sizcə burada bərkin, mayenin yoxsa qazın, belə deyək da, üstünə əlavə qüvvət tətbiq eləsək, bir novunu sıxsaq, onun hissəciklərini heç bir-birinə yaxınlaşdıra bilmərik. Bu hansında mümkündür? Heç. Aha, çıxsaydı o buyur. Məlum mayədə. Aha, mən kime söz vereyim onda? Emil buyur. Məlum məncə ki, mən bəkdə. Doğru, bərkdə. Çünki bərkin hissəcikləri artıq çox kompaktdırlar. Yəni bir-birinə o qədər yaxınlaşıblar ki, artıq siz onları sıxmaqla əlavə hissəcikləri bir-birinin yerinə apara bilmirsiniz. Belə. Amma bunu mayelərdə qismən etmək olur. Baxın deyirəm ha, qismən, qismən. Qazlarda isə bunu tamamilə sərbəst etmək olur. O zaman sıxlıq anlayışı bərklər üçün tam belə deyək də strict rule'dur. Yəni pozulmaz qaydadır. Amma mayelər üçün değişilə bilər. Yəni ki, şəraitə görə mayenin sıxlığı çox cüzi də olsa değişilir. Bunu qəbul edək. Hərçənd ki, bizim kitablarımız qəbul etmir deyir. Amma mayelərin sıxlığını doğrudan da cüzi də olsa dəyişmək mümkündür. Və qazlara gəldiyimiz zaman isə sıxlığın bir əhəmiyyəti yoxdur. Çünki sıxlıq təzyiqə görə hər zaman nə eləyir? Değişir. Yəni qazı çox sıxsanız, qaz yavaş-yavaş daha da belə deyək də sıxlığını artırır. Qazın üstündəki təzyiqi ayırsanız, qazın sıxlığı get-gedə azalır. Aydındır mı? Sual var mı bu dediğim üç izahla bağlı? Sualı verən kim idi? Baxın. Emil idi. Emil aydındır cavablar. Bəli, mənim aydındır. Aha. İndi Nermin'in sualına gəlirik. Nermin deyir ki, maddelerin mol da maddelerin. Hə, bu sualın cavabını biz keçən dərsdə vermişdik. Baxın, bunu mən bir də burada qısa şəkildə izah edeyim. Bizdə burada şeydə ədəbiyyatda mol map deyilən bir şey var. Bunu indi qrupunuza da ataram. Mol map. Aha. Burada çoxdur. İndi mən yaxşısını tapım ki, maraqlı olsun. Darıxdırmasın bizi. Misal üçün bunu götürək. Ha, bu yaxşıdır. Aha. İlk önce bu şekilde bakıp ben bir sualıma cevap vermenizi istedim. Eğer maddenin bize kütlesi verilipse, bu skema hardan girmeliyiz? Yani hansı taraftan bu skema başlamalıyız işlemeye? Eller kaldıracak, fikirleşin. Bakın yine diyorum, maddenin gramda kütlesi bizde var. Bu zaman bu skemin hansı tarafından başlayacak hesaplamaya? Yani mol tapmaya, bir nevi giriş etmeye de. Tunar Şıxseydov buyur. Fikrin nədir? Ben en üst taraftan. Mən elə düşünmürəm. Emiliyə eşidək. Benim gram olan taraftan, mes olan taraftan. Bu doğru cavabdır. Bəs necə giriş eləyəsən? Qayda necədir? Onu da izah elə. Benim birinci ben orada biz onu demeli molekulunu nisbi molekul kütlesini tapırıq. Ben onda o mol olur. Yani bir mol olur. Ondan da mən hansı keçid edilir 22 tamamdır 4'e vurdu. Eğer gaza keçirilirse yok. Eğer biz demeli orada ne Yok yok, yazılır? tələsmə. O kadar getme. Okey, bildim. Verdiğin cevap düzdü ama orada sakla. Çünkü hala devamını soracağım. Demek sen deyirsən ki, misal üçün, eğer benim elimde misal üçün, su varsa ve ben sana misal üçün, 36 gram su vermişimse, sen bunu tapmak için neyin yersin? Şimdi devamını sen danış. Yani bunu tapmak için birinci normal HCl'nin molekül kütlesini taparım. Sonra o 36'ını bölerim 18'e taparız cevabı. 36 niye 18'e bölersen? Hansı tenasübe göre bölürsen onu? Ben çünkü ben 1 mol 18 ise x mol da 36 olacak ona göre. Möhtəşəmsən, bəli. Deməli deyir ki, əgər bizim əlimizdə qramla kütlə varsa, sxemi işləməyə buradan başlayırıq. Baxın, bu məhz yazılan yerdən. O zaman buradan sxemə giriş etmək üçün ilk öncə emeri tapırıq və dediyi kimi emeri həmişə 1 mol götürürük. Misal üçün, sudursa 18 gramı 1 moldur. Hətta gəl, mən sizə belə bir şey göstərim də. Bir dəqiqə. Bir dəqiqə, uşaqlar. Bu nəzəri konsepsiyanı anlamasanız, dərslərimizin heç bir önəmi olmaz. Ona görə buralara fikir verin. Yəni çalışın ki, neyin nə olduğunu dərk edə bilirsiniz. Bu arada mol adında belə bir heyvan da var.
Köstebeydi mi nedir mi bilmirəm. Yəni şeydir. Çıxır yazanda chemistry yazaq. Qoy bilsin ki biz hansı molaqdarıq. Bəli. Bir dəqiqə ben onu burada belə rahat tapa bilməyəcəm. A deyəsən tapacağam axı. Hə, tapdım. Tapdım bəli, bir şey buradaymış. Deməli belə. Baxın, burada şəkillər verilib qıraqda. Fikir verirsiniz, su verilib, sonra dəmir verilib, sonra oksigen verilib, aşağıda xörək duzu verilib, qızıl verilib, belə. İndi bir şeye fikir verək. Baxın, dedik ki, molların kütlərin əlaqəsi var da, düzmə. O zaman bura baxaq. Baxın, suyun bir molu neçə qramdır? Tez-tez yedək. 18 var. 18 qram, doğru. İndi sizə bu mənə desin, dəmirin bir molu neçə qramdır? 56 gram. Doğru. Oksigenin bir molu neçə qramdır? 16. 32. 32. Ay sol. 16 orada deyən bir nəfər var idi. 16 olmur. Niyə? Çünki oksigenin yazılışı O2'dir. O deyil. Yazılış O2 olduğu üçün biz de 16'nı 2'ye vururuq. Çünki bizdə bir yox, 2 dənə var. Oksigen var. Bunu unutmayaq. Doğru. Natrium klorun bir molu neçə qramdır? 58. 58. Qızılın bir molu neçə qramdır? 197. 197. Heliumun 1 mol neçə qramdır? 4. 4 qram. O zaman bunların hamısından 1 mol götürsəm hansı daha ağır gələr? Qızıl. Qızıl. Doğru. Hamısından 1 mol götürsəm hansı daha yüngül gələr? Helium. Helium. Doğru. Bir məntiqi sual da verim. Bu biraz aşır sizə amma görüm kim cavab verə biləcək. Hamısından 1 mol götürsəm hansının hissəciyi daha çox olar? Yəni atom və molekulu daha çox olar. Görüm kim cevap verecek. Ben başka da. Nermin buyur. Kızılın. Bence dikkatle düşünün. Sual çok trik idi. Ona göre cevap vermezden evvel düşünün. Bəli, ben sualda bir düşünün. Hamısından bir mol götürsem, hamısından bir mol götürsem, hansının hissəciklərinin sayı daha çok olar? Ben suyum. Helium. Yaxşı, bir sual da verim, ondan sonra devam edelim. Maddenin bir molunda ne kadar hissedici olur? Aha, Bertli. Emildi. Bir tam yüzde, yok, ben, bir dakika ben. İki, 6 tam %2 vurulsun, 10 üstü 23. Doğru. Eğer istenilen maddenin bir molunda bu kadar hissedici olursa ve size bir mol deyirəmsa, onda ne aktarsınız ki, neyi müqayisə edirsiniz ki? Onda neymiş cevap? Sen hadi. Bu maddenin mol sayını hissəciklərinə vururuz. Yok yok yok. Uşaqlar bak yine deyirəm. Hamısı beraber. Hamısı beraber olacak. Bəli, axır ki cevabımız geldi. Hamısı beraber olacak. Çünkü siz, baxın, sxemə bir də qayıdaq. Gözəl dediniz axırda, tapdınız. Baxın, biz buradan sxemə giriş etdik, düzdür mü? Mol kütlədən girdik mola. Əgər buradan mola girmişiksə, yəni bu ortaya gəlib çatmışıqsa, artıq bunun həcmi də 1 moldu. Baxın. Kütləsi də 1 moldu. Baxın, hissəcik sayı da 1 moldu. Yəni bu 1 moldusa, 1 molun bütün qayda qanunlarına nəyinir? Əməl edir. Başa düşülük. Məsəl üçün gəlin valyuta ilə bunu müqayisə edək də. Məsəl üçün getirsiniz banka, çıxardırsınız 100 dollar. Belə deyək. O zaman dollar birinci keçirilir nəyə? Manata. Bu eləyir təxminən 170 manat. Gəldiniz mi manata? Bizim milli valyuta manatdır da. Manata gələndən sonra artıq keçsiz digər valyutalara. Ondan sonra baxırsınız. Misal üçün manatla avronun münasibətinə baxırsınız. Ya da funt sterlingin münasibətinə baxırsınız. Ondan sonra artıq bu cür müqayisələr aparırsınız. Yəni deyirsiniz ki, misal üçün mənim 100 dollarım birinci gəlirsiniz manata. Neçə manatdır? Sonra çıxırsınız funta. Bu neçə funt sterling eləyir? Və ya keçirsiniz TL-yə. Bu neçə TL eləyir? Düzdür, yəni orada olduğu kimi burada da, yəni bizim sxemdə də yandan keçmək olar. Yandan keçmək nədir? Baxın, bir dən bunu mən sxemin üzərində izah edeyim. Bilirəm, yəni bu yeni bir anlayışdır və hamınıza qaranlıqdır. Sizi çox gözəl başa düşürəm. Mənim də işim budur ki, bunu bacardıqca sizə nə edeyim? Sadələşdirim. Baxın, məşğələ yerləri 2-ni açdıq. Bir də buradan valyuta kalkulyatoru açacağım. Yuxarıda.
Deməli, yazaq bura currency calculator. Bəli. Valyuta kalkulyatoru. Onu da açdıq. Valyuta kalkulyatoru açıldı, amma PowerPoint hələ açılmadı. Ha. Açıldı. İndi baxın. Mən burada çox gecək bir iş görəcəm. Diqqətiniz bir dənə burada olsun. Çox sadə dərsində düşündüyünüz kimi deyil. Insert'e gəldik. Insert'dən bir dənə text box götürək. Deməli text. Bu texti yazaq bura. Yazaq ki ortasına nə? Bir yazmayaq. Yazaq ki 100 manat. Oldu mu ortada? Bundan artıq sizə necə izah edeyim bilmədim açığı. Burada oldu 100 manat. Düz mü? İndi gəlin biz 3 dənə valyuta götürək. Bu manatı düz ortaya qoyaq. Bir dəqiqə. Ha, qoyduq. İndi fikir edək. Bu nədir? 100 manatdır. İndi ilk öncə mən bu 100 manatı çevirməliyəm dollara. Baxın, valyuta kalkulyatorum buradadır. Gətirdim valyuta kalkulyatorumu. Dedim ki, valyuta kalkulyatorumu. Mənə dedim, deməli, manatdan keçərsən nəyə? Dollara. Currency calculator. Deyəcəm. Məsələn, 100 yazdım. Burada bizim pulumuz hardadır? Of. Biz belə eləyək. 100 azin to US dolları. Bu daha yaxşı olar. Deməli, 100 manatı dollara çevirməyini istədik kalkulyatordan. Bu da bizə dedi nə qədər? 58 tam %82. Təxminən nə qədər götürək bunu? 59 götürək mi? Bəli. Dolar. Bu oldu 59 US dollar. Bax belə. Dollar. İndi fikir verin. Baxın, əslində bunlar eyni puldu, düzdür mü? Yəni ki, ala biləcəyi mal eynidir. Yəni gedirsiniz, misal, nəsə almaq istəyirsiniz, eyni mal düşür də bunlara. Amma valyuta nədir? Fərqlidir. Məsələn, gəldik bura, bu küncə. Yazdıq ki, burada da bunu başqa hansı pulla ifadə eləyək uşaqlar? To, misal üçün, TL. Deməli, Türk lirəsi. TL ilə ifadə eləyirik. Türk iş lirədə deyilir. Ay Allah, bunun virgülü hardadır uşaqlar? Nə qədər götürək? 1532 götürək. 33 var. 1533, tamam. O zaman burada yazaq ki, 1533, deməli TL. Bu da olsun Türk lirəsi. İndi başqa bir valyutaya da çevirək. Hansı istəyirsiniz? Avroya çevirəkmi? Bəsdir də, bizə molduğumuz da 3 dənədir. Bəsimizdir. Bir dənə də avroya çevirək. Deməli, burada yazaq ki, euro. Deməli, euro. Euro. O da eləyir, 53 tam 10.6 avro eləyəcək. Avro ilə dollar çox yaxınlaşıblar. 53 tam 10.6-dırsa 54 yazaq buna. 54 deməli, euro. İndi, baxın, mənim sizə başa salmaq istədiyim nədir? Bunların hamısı mahiyyət etibarı ilə nədirlər? Eyni. Eynidirlər, doğru. Yəni, bayaq mən bir də qeyd edirəm. Bunların ala biləcəyi mal miqdarı nədir? Eynidir. Yəni, bunlar hamısı əslində 100 manatdırlar. Baxın, belə deyək. 59 dollar da 100 manatdır. 1533 TL də 100 manatdır. 53 avro da nədir? 100 manatdır. İndi fikir verin. Mən bayaq kalkulator işlədəndə, əsas kilit nöqtə buradır, bir dənə diqqət yetirin. Mən əsas bayaq kalkulator işlədəndə belə eləyirdim. Fikir verin, manatdan keçdim nəyə? Dollara. Fikir verdinizmi? Və ya, bir dənə götürə yox. Belə deyək də, manatdan keçdim hara? TL-yə. Belə apardım da hesablamaları. Bir dənə də oxu götürək. Deməli, manatdan keçdim hara? Avroya. İndi məntiqlə siz mənə deyin görün. Bir Amerikalı. Avropaya səyahət edirsə, o gəlib mənim pulumun üstündən keçməlidir mi? Yəni, buna məcburdur mu? Bəli. Xeyr. Bizim pulumuz üstündən keçməyə məcbur deyil. O zaman Avropalı nə edir? Götürür dollarını, ya da bir Amerikalıdırsa, Avropaya gedirsə, bizim pula fikir vermədən, bizim pulu bypass eləyib, birbaşa dollarını çevirir nəyə? Avroya. Ya da misal üçün, bir Avropalı Türkiyəyə səyahət edirsə, manata keçməyə məcburdur mu? Xeyr. O zaman götürür avrosunu, keçir birbaşa hara? TL-yə. Və ya sonucunu da çəkək. Misal üçün, bir Türk Amerikaya gedirsə,
Bir Türk Amerika'ya geçirse Azerbaycan pulunu sizden keçmeye məcburdur mu? Xeyr, birbaşa TL-sini götürür, keçir nəyə? Dolara. Bu sxemi başa düşdüksə, indi gəlin bunu mola keçirdik. Bax, bunun bir kopyasını alaq. Save, gəldi bura. İndi, fikirlərim bura. Deyirəm ki, misal üçün, bir mol, misal üçün, su. Baxın, su deməyək də, qaz olsun ki, həcmdə tapa bilək. Bir mol, misal üçün, ilə yox, karbon qazı. CO2. Belə, CO2. İndi siz mənə kömək edəcəksiniz. Mən burada yazacağım, siz də mənə deyəcəksiniz. Mən burada boşluq qoyub yazacağım ki, deməli, litr, onu siz tapasınız. Mən burada boşluq qoyub yazacağım ki, belə deyək də, qram, bunu siz tapasınız. Mən burada boşluq qoyub yazacağım ki, deməli, NA, baxın, Avogadro ədədidir da bu, NA molekul, molekul. İndi bu boşluqları siz mənə kömək eləyəsiniz ki, doldurun. Buyurun, kim hansı boşluğu doldurmaq istəyir? Mənim litrdən qramı götürəmə. Tamam, qramı onda səndir. Mənim 44 qram. Haradan tapdın, izahını da ver. Mənim bir dənə karbon 12 deyim, ayrı. Mənim oksigendəki 16. 16-yı vurdum 2, 32 üstünə də 12-yi gəldim 44. Tamam. O zaman biz belə yaza bilərik də, sənin dediyin əsasən, MR, CO2, yəni karbon qazın MR-i bərabərdir. 12 üstə gələk 2 vurulsun 16, o da bərabərdir 44-də. Bunu demək istəyirdin də? Evet. Gözəl. O zaman və buradan da sənə aydın olur ki, yəni hamımız aydın olur ki, 1 mol CO2, əslində neçə qramıymış? 44 qram. O zaman 1 moldursa, deməli, bura neçə yazılmalıdır? 44. Gözəl. Bunu çözdük. O zaman litrə gəlin, baxaq. Litrdə nə eləyək? Kim deyir litri? Kömək eləyək. Sema... Mən deyim, mən yenə. Yox, yox. Səma desin. Səma de. 1 mol olduğuna görə 22,4 litri. Süper. Qaz halında maddənin, yəni nə maddə olur olsun, əgər qaz halındadırsa və temperatur normaldırsa, yəni qızdırıb qaz halından keçmiş isə yox, bu sayılmır. Qaz halındadırsa və temperatur normaldırsa, o zaman burada olur nə qədər? 22,4 litr. Aha, indi ən çətini gəldi. Molekullarını kim sayır? Əllər görmürəm. Bir dən baxın görəyim, molekullarını kim sayır? Aha, Səma buyur. 6-2, onsun 23. Doğru. 6-2, onsun 23-ün ikinci adı nədir? Avogadro ədədi. Doğru. O zaman bunun aşağısını yenə yaza bilərəm də belə. Yenə bərabərdir. 6 tam. Belə deyək, %2 vurulsun 10 üstü 23. Baxın, bir çox yerdə siz bu ENA-nı görüb çaşacaqsınız. Baxarsınız ki, bu rəqəm yoxdur, yazıblar yerinə nə? ENA. Deməli, burada neçə ENA olacaq? 1 ENA. 6. 1 ENA. ENA-nın da qiymət nə qədərdir? 6,2 vurulsun 10 üstü 23. %2. Sən də mənə çaşdırsın. 6,2 vurulsun 10 üstü 23. Bəli. İndi, buna deyirlər mol xəritəsi. İndi gəlin bu mol xəritəsində bir dənə qeyri-adi tapşırıq həll eləyək. Baxın, sizə təsəvvür edin ki, deyir ki, baxın, bunu kopyalayıram, atıram bura. Baxın, çox sadə və primitiv bir şey yazacağım və hamınız rahat eləyə bilərsiniz bunu. Baxın, deyirəm, misal üçün, Amerikalı Türkiyəyə gedəndə Azərbaycan puluna ehtiyac duymur. İndi görün, nə olacaq? Deyirəm ki, 44,8 litr CO2 neçə? Deməli, şimdi yazsaq, rus hərflərini gəlir. Neçə qramdır? Bunu kim həll eləyər? Əllər qaldıraq. Əllər. Görün, neçə əfər biləcək, sadəcə onu görmək istəyirəm. 2 olduq, 3 olduq, aha. 3 olmuşuq, 4 olduq, gözəl. Əllər yenə qalxsın. Turan söz verəcəm, Şıxsaydo, buyur. Yaxşı mən, biz burada ilk öncə deyək ki, 22,4 litr, 1 mol SO2 isə 44,8 litr olacaq 2 mol SO2 mənim. Ondan sonra neçə qramı soruşur? Biz də burada yazıq ki, 2 mol SO2 bərabərdir 44,8 olarsa, 88 qram bərabərdir X-a. Da mənim tənasib çıxıyor, həmin tənasib əlliyidə. Yox, sən 88-i tapmış olduğunda elə tənasib qur ki, 88 orada olmasın, sonradan gəlsin.
Bir de ben sabahını da işledim. Sen de hallinde. Burada 44 grama 22,4 litirdi. 2 grama da 44,8 litirdi. Tenavuz 2 gramda da 88 gram. Ben bunu alkışlayacağım. Çünkü doğrudan da ben bayaktan sizden bunu gözlüyordum. Süpersiniz, aferin. Tebrik ediyorum. Çünkü niye? Bak, belediye deyek daha. Şıxseydov'un həlli gözəldir demirəm. Ama Şıxseydov uzadır. Neyi uzadır? Bakın litirden düşür gelir mola. Fikir verirsiniz. Moldan keçib gelir grama. Bir növ belə deyək də Şıxseydov misal üçün 100 doların neçə TL olduğunu başa düşmək üçün birinci onu Azərbaycan manatına çevirir bizim pula. Birinci başa düşür ki bu nə qədər manatdır. Sonra manatdan bunu keçirir TL-yə ki başa düşsün. Ama Səma neynədi? Səma Google kalkülatoru açdı. Dolları yazdı, TL-ni çıxartdı. Fikrini çatırma. Tamam. Bakın gör ne yazır. 22 tam onda 4 litre. Bilir ki karbon gazı için neçə gramdı? 44 gram doğru. Ve otomatik olarak ben 44 onda 8 litre vermişəmsə. Bak bunu eləyə bilənlər ücret dahi uşaqlardır. Buna deyirlər x gram. Ve buradan da x'imiz de beraber olur. Neçəyə? Sesin 8 gramı. Ha, indi gördünüz mü? Gördünüz mü bıraktığınız yer haraydı? Yani haranı unutmuşsunuz. Buyurun. İndi mənə molla bağlı burada şifahi sual verin. Mən təbii ki orada qayıdacağım, orada baxacağım. Bu danışdıqlarımla bağlı. Nəsə qaranlıq bir şey varsa saxlamayın. Mənə sualı verin. Qoyun mən izah edeyim, zapisə düşsün. Sonra zapisdən özünüz baxarsınız izahıma. Nə qaranlıqdır verin gəlsin. Bu mol xəritəsidir uşaqlar. Mol xəritəsi ilə bağlı nə sualınız varsa yenə deyirəm, verin. Saxlamayın ürəyinizdə. Qoyun Ay, gəlsin. mən sual verə bilərəm. De, de, de. Məlim, biz məsəl üçün qramdan məlim bir enayə keçəndə məlim bir də onun 6 tam %2-ni vururuq da qrama. O biri hissəsi qalır da elə deyil. Bir dakika, gramına neye geçsen? Qramdan məlim molekulada yəni ena var ya mən ona keçəndə bir də 6 tam %2-ni qrama vururam da elə deyil. Ha, indi orada biraz vəziyyət qarışır. Sən enayə neylə keçirsən? O sual ciddi sualdır. Bir dəqiqə. Bax, sən enayə iki cür keçə bilərsən daha. Sağ çoğun bunu gəlin. Hələlik. Bu qalsın. Bu qalsın bir dəqiqə. Bu məsələnin şərtini dəyişək. Məsəl üçün, sənə deyək ki, 67 tam onda 2 litr CO2 də neçə, misal üçün, C atomu var. Sualı birinci belə sadə qoyun. Bunu kim izah edir? Yəni bu sadəni izah edir, sonra keçək irəli. Ben bir verem. De, şıxsaydı o de. Ben 22,4 litrede 1 ise 67,2'de 1 vuracak. Ben her iki 3'e 3. 3 doğru ve vurmayacak birazcık ama doğru. 3'tü. Şimdi bu 3 karbon gazındaki karbonların sayını gösterir mi Tunar? Ben 3 onun molekullarını sayın gösterir. Atomu soyusunda da benim 3 tane diyemem istedik 2 olurdu. Öyle bir. Doğru. 9'da. Tamamıyla doğru. Cevabımı aldım. Düz değil. Bakın fikir verin. Deyir ki 22 tam onda 4 litrimizde olan molekul sayı, bakın molekul sayı, sözüme fikir verin. Yani videonu izleyende de buna fikir verin. Molekul sayı 1, demeli Na, bakın bura, Na, molekul. Bu molekulların sayıydı, 1 Na. Şimdi buna bakın. Düştü aşağı ikinci hissiye. Burada deyirəm ki, o mənə nə qədər verib? 67 tam onda 2 litr olanda isə bu bizim üçün olsun x Na nə? Yenə də molekul. Düzmü? İndi bu x-i tapanda x bərabər olacaq bizdə 3 Na ya da mol fikir verin. Na moldu axı. Bayaq yuxarıda nə demişdik? Mol deyə bilərik. Deməli molekul. İndi aşağıda yazırıq ki, baxın, 1 deməli CO2-də neçə karbon var? 1 CO2-də kim deyər? 1 karbon var. Karbon. Fikir verirsiniz, 1 CO2-də nə qədər karbon var? Bir dənə. Bir. 1 CO2-də 1 karbon varsa, o zaman 3
mol CO2'de de avtomatik olarak neyse karbon olur. Üç. Bari, Üç. bari, bari. X karbon var deseniz X da beraber olur neye? 3'e. 3 mol karbon atomu veya 3 Na fikirlerin 3 Na demeli Ve sahilde. Güzel. üç yana tane de molekül var. Doğru. Doğru. Burada 3 Na sayıda molekül var ve hemçinin 3 Na sayıda da karbon atomu var. Ha, bu asandıydı. Bunu hallelediyse, bunu başa düştüyse o zaman ben biraz da çetinliği veririm. Şimdi bu işe çetinliği fikir verin bura. O sildim. Yine litri değişmirəm. Yaxşı bir değişik koy olsun 44,8. Litr. Yine CO2'di fikir verin. CO2'de neçə, dikkatli olun burada, neçə oksijen atomu var. İndi buyurun. Bunu iyice düşünün çünkü bayağı ki masak değil. Semada cevap var. Gözlüğe hele göre başka kimde var? Yoxdur. 3 nəfərdə var cavab. Yaxşı, səmanı eşidək. Səma buyur. Burada 22,4 litrede 2 oksijen olduğuna göre 44,8'de de x'di. X de beraber de 4'ü. Bildim. Sen dediğin bana tamamıyla aydındı. Ama bunu helalik biz belə desək, olumsuz uşaqların beyninde atomun sayıyla moldaki atom sayı kaçacak birbirine. Bunu biraz daha detallı gel izah edeyim. Dediğin düzdür. Emil, sen necə izah edersen bunu? Benim bir eğer bir iki ben bir mol hansısa bir gazın bir molu 22,4 litre olur. Ona yani ona göre de 44,8'i bölük 22,4'e düşürmen 2 mol. 2 mol bir mol CO2'de 2 oksijen olduğuna göre 2 mol CO2'de de 4 olacak. Ona göre 4 oksijen atomu var. 4 oksijen atomu yoxdur gözəl insanlar. Baxın, mən sizi başa düşürəm. Siz mövzunu anlamışsınız. Ama bir ince məqam var ki, onu anlamamışsınız. Yəni, biri deyək də, məntiqlə gəlin fikirləşək. 44,8 litr nəhəng bir həcmdir də, düzdür mü? Məgər orada 4-cə dənə karbon, oksijen atomu mu var? Yəni, belə mi düşünürsünüz? 4-cə dənə, yəni 1, 2, 3, 4, belə mi? Məntiqsiz də axı. O zaman bir şeye fikir vermişsiniz orada. Bir de düşünün. Ben de necə? sekizdi. Yox, 4 de 4 olmalı. Sadece siz vahidi düz demişsiniz. Bakın 4 tane atom olabilmez. Başka bir şey olmalıydı. 4 tane Benim dört mola 4 mol atom. Süper. O zaman benim videolarımın birinin içinde sırf mol atom ve mol molekül izah olunurdu. Geldik mi o noktaya? Demeli burada bizim hakkında danıştığımız şey aslında 3-5 tane atom değil. Mol atomdu. Hansı ki, burada özümüz yazmışıq. Baxın, işarələdim. Bu mol atom dediyiniz şey var ha. Əslində onun öz qiyməti siz nə qədərdir? 6 tam %2 vurulsun 10 üstü 23'tü. Yəni siz deyəndə ki, bu maddənin içində, misal üçün, 2 mol atom oksijen var. Əslində demək istəyirsiniz ki, 2 vurulsun 6 tam %2 vurulsun 10 üstü 23 sayıda burada oksijen atomu var. Ve bu da o kadar nehenç bir rəqəmdir ki. Onun misalları var. Misal üçün, Sahara Səhrasında olan bütün qum dənələrinin sayı bu ədəddən cəmi 3 dəfə böyükdür. Bizim kainatda müşahidə edə bildiyimiz ulduz sayı hal-hazırda müasir teleskoplarının Avogadro ədədi qədərdir. Yəni bu ədəd o qədər böyük bir ədəddir. Yəni bax bu bizim sualımızın cavabı olur. Yəni misal üçün deyək, bir fincan belə deyək də bir maddə götürmüşəm. Hə deyirəm ki bunun içində nə qədər molekul var? Deyirsiniz ki misal üçün deyək 2 ena. Hə o zaman deyirəm ki hə yəqin ki 2 vurulsun altdan 100-dəki 10-su 23 olar, olar, bu olar. Amma desən ki burada 2 dənə atom var və ya 2 dənə molekul var, bu artıq nə eləməz? Olmaz. İndi başa düşdük mü bu ciddi fərqi? Çünki bu doğrudan da ciddi fərqdir ha. Anlayırıq mı bunu? Yoxsa sual var bununla bağlı?
O zaman bizim sualımızın cevabı ne çok oksijen atom var diyersiz? 4 ena. Süper. Ahırki cevabı aldık. Deməli 4 yox. 4 ena veya 4 mol atom. Başa düşdük mü? Yani bu cür deyəndə artık hamıya aydın olur ki, hə, orada 4 tane atom yoxdur. 4 ena atom var. Bunu hətta mən sizin yadınızda qalsın diye böyle bir şeyle uyğunlaşdırabilirim. O deməli Moskva Səyahəti komediyası var. Bizim dövrümüzün komediyası. Siz belki de ona bakmamışsınız. Orada Məzi adında bir şey obraz var. Məzi sual verir ki, deyir, o düzdür mü ki deyir, Moskvada 3 milyon Azerbaycanlı yaşayır. Bunlar da deyirlər ki, niye elə düşünürsən ki? Deyir, səsləri elə çıxır ki, elə bir 3 nəfərdilər. Bax, o çox bizim mövzuya çox üst üstə düşür. Baxın, 3 milyon Azerbaycanlı aslında 3 mol Azerbaycanlı kimi bir şeydi. Ama 3 Azerbaycanlı, həqiqətən də 3 nəfər Azerbaycanlı Moskvada təsəvvür edin, bu belə bir şeydi. Tam aydındır mı? Yəni reaksiyalarından bunu bildirə bilərsiniz, söz demək istəmirsinizsə. Tam aydındırsa keçək irəli. Ha, o zaman bunu aydındır, gözəl gördüm. O zaman bunu 44 onda 8 litre CO2 denen çok oksijen var bile yazırıq. Deyirik ki 22 tam onda 4 litremiz aslında özünde saxlayırdı. Ne kadar? 2 Na demeli oksijen. Böyle. Ve aşağıda yazdık ki 44 tam onda 8 demeli litremiz de özünde saxlayırdı. Ne kadar? 7 4 2 Dört yana. bilin. Birinci iki sene yazdım. Çünkü Tema. sonra videoya bakanlar soracaklar ki bu ne meseleydi? Hardan geldi? Demek ki oksijen ve x'imiz de buradan beraber olur. 4Na demek ki oksijen atomu. Böyle. Ve burada da veya diyebilirsiniz ki diğer sözden 4 mol atom oksijen. Yani bunlar aynı şeyler. Yaxşı mı? Güzel. Məncə mol məsələsini çözdük. Yani kimin bu sxemlə bağlı yenə də sualı var? Buyurun. Çünkü gələn dəfə sizə evə göndereceğim tapşırıqların hamısı bundan həll olunacaq. Yani bu sxemlə. Aha. O zaman size bir tane xırda ev tapşırığı vereceğim. Bu əlavə ev tapşırığıdır. Çalışın bunu yazın. Çünkü istəyirəm əliniz alışsın, əliniz öyrəşsin. Baxın, qrupa atıram. Bu sxemi mənə, azot üçün ve ozon üçün yazarsınız. Deməli bu sxemi, N2 deməli və O3, yəni ozon üçün yazın evdə. Yəni mən necə eləmişəmsə, siz də bu şəkildə bunu bu dəfə karbon qazı üçün yox, nə üçün yazırsınız? Deməli N2 üçün, bir dəfə də yazsınız O3 üçün. Aydın mı? Yaxşı. Getdik bura. Burada bizdə nə var? Suallarımız var idi. Bir daha bakalım. Nermin'in sualı. Nermin sualın cevabını aldın mı? Sənə demək olar ki 20 dəqiqə sərf elədi. Sırf bu sualın cevabını. Aydın oldu mu? Güzel. Yaxşı. Uşaqlar başka sual burada kalmayıp şifahi olarak çatdan el kaldırıp sual vermek isteyen var mı? Mövzuyla bağlı. Benim o indi dedi azon ve şey için Ozon ve azot. O necə Bak ben mən necə yazmışam. Mən çektiğim kimi sxemi çekirsən. Üç bucağı. Ortasına yazırsan ki 1 mol. Mən karbon gazı yazmışam. Elə mi? Sən yazsan ki misalcın N2. Ondan sonra sənin hesablamalarının bəzi hissələri değişir. Misal üçün, litr hissəsi qalır, dəyişmir. Yana hissəsi də dəyişmir, amma bu hissəsi başlayır neynəməyə? Dəyişməyə. Ondan sonra, bir dənə xırda məsələ qurursan özündən. Bak, bu emir falan da dəyişir da. Bir dənə xırda məsələ qurub həll edirsən.
Özne sual verirsen de bir növ, yaxşı? Hemen başa düştüm. Yaxşı, rahat bir şey. Yaxşı, başka sualınız yoksa ben bu artık pencereleri bağlayayım. Bu şekiller size atın mı? İhtiyacınız olur mu? Yanına atak. Bunun şeklini çap edip bizim liseyde duvarlardan bir yerden vurmak lazımdı. Mole mole. Bunu gönderdik. Demek bunu bağladık. Bunu da bağlayak. Bunu attım size. Bu da vacip değil mi? Biraz grafiğimi çok kestim ama isteseniz özünüz mol map yazıp tapabilirsiniz. Şu sesim gelir mi size? Ben Ben. ben. Gelir ama ben niye buranı bağlayabilmiyorum? Bir de görüyorum. Bütün Chrome bağlasam. Dizin not responding. Bir dakika. Ctrl Alt Delete. Task Manager. Aha. Şimdi bu böyle bize işkence edir. Deməli, bir dənə baxaq. Google Chrome. O, Google Chrome bağlasam sizin chatda gedəcək. Ona görə Google Chrome'a problem olar bağlamasam. Bu işlətmir. OBS işlədir. Bizi 21% prosesorumuzun avarskada saxlayır. Yaxşı, Chrome bağlayabilmirəm də buradan. Buradan bağlasam hər şey gedəcək. Ona görə məcbur buradan bağlamalıyam. O da. Yaxşı, onda mən Task Manager'dan bağlayıram Chrome'u. Siz chatdan çıxmayın. Chrome bağlanacak, hamınız bir yerde görüş bağlanacak. Ben indi görüşe tezden boşluyorum, yaxşı mı? Çünkü burada fikir verin, yani prosesörü demiyorlar ki yüklüyor, yani ki başını oynatır. End task. Görüşten çıkmıyoruz, gelirim indi. Belə ses görüntü qaydasındadır uşaqlar. Benim görüntü yok dedi. Həm yox, mənim görüntüm. Ekran Hemen indi paylaşacağım. geldi. Şimdi paylaşdıq. Chrome Nagurski'ye salmışdı bizi. Ona göre onu bağlayanda da her şey getdi. Ama düzeldi. Belə görüntü var mı ekran görüntüsü? Var mı? Güzel. O zaman gəlin belə danışaq. Birinci yarımçıq kalan tapşırıqlardan başlayaq. Nəzəri hissəyə bağlı bir sual yox idi da, elə mi? Gözəl. Bugün atdığım 30 test böyük ehtimal ki, gələn dərsə qədər əllərinizdən öpür. Yəni onu yazarsınız. 30 testi. Mən isə ondan əvvəlki testin qalıqlarını bitirmək istəyirəm. Çünki orada da məncə qalmışdı. Dən baxım görüm. Bu sizin tapşırıqlardır uşaqlar. Bunlar sizinkilərdir. Elbette. Güzel. Demeli yaprak testten yukarıdaki hansıdır? Aa, burada. Taptık. File açılır. İndi zahmet olmasa bakın. Görüntü var mı? File görünür mü? Var. Aha. Şimdi burada bana deyin, hansını yazmamıştık? Bir yazmadığımız yere kadar, neçe kadar
Yanınızda değil. Benim siz işaretlemiştiniz, benim yaptı saklamıştınız diyesin. Hele bir şey elemiştim. Onda bir dakika. Onda ben başka yerden de açtım da onu. Eğer hele bir şey Ben elemişim. onu yaptı sakladım. Ben özürüz işaretledim, yaptı Doğru, sakladım. doğru, doğru, doğru. Çok doğru. Yani başka failde işaretlemiştim. Düz değilsin. Bunu Emre vermiştik. Bunu Semih'e vermiştik. Ve bunu da işaretlemiştik ki burada kalmışık beni. Şimdi yine de sizden soruşacağım ilk önce. 14'ü isteyen var mı? Çözebilmişsiniz mi 14'ü? Bence bu defa çözmüş olmalısınız. Çünkü bu bundan daha güçlü. Hemen. Buyurun Ermin. Yazmışsanız grupa at bakalım. Ben de bilmemişim onu. Yazamam sen. Şimdi bu defa yazabilirsiniz bence. Çünkü bunu bayağı izah edelim. Gelin bunu bir düşüneyim. Kim izah eder bunu? Fikirleri alın. Ele bayağı izah edelim bunu. Bakın ilk önce bizi taştırmak için mol demeyipler. Ne deyipler? Bakın şerte bakın. Neyse. Mol. Mol demir. Mol Mol. demir. Mol atom değil. Mol atom demeyi bizim için neyi değiştirir uşaklar? Yani neyi değişir bu mol atom meselesi? Sade değildi. Yani biraz tapşırık ağırlaşıp belli olanda. Yani biz bunların moleküllerini yok. Molekulun içindeki atomları Ben sayıyoruz. cevap sesini siz izahlayayım. Ben bilmiyorum. Ben bu soruların cevaplarını bilmiyorum. Yani tapmışam, testi götürmüşüm, halledeyim. Zalim müəllim biz olamaz. Olar. Müəllim. Buyur. Mən ilk öncədeki 6 mol atom SO2 gazı neçə qramdır? Bir SO2-də mənim atomların sayı 3-dür deyə 6-da mənim olacaq 2 dənə SO2. Bir SO2-nin kütləsi 44-dür. 2 SO2-də olacaq 88. Cavab B variantı. Ve muhteşemsen. Düz izah ediyor uşaklar. Gəlin indi bunu bir de ben izah edeyim. Çünkü hakikaten de dediği düzdü. Onsuz da siz videodan bakarsınız. Ona göre bunun üstünde comment yazabilirim. Özellikle şey düşüp buraya boşlukta koyuyorum ki biz rahat yazabilirim. Demeli, deyir ki bir mol molekul, bakın mol molekul ve mol atomun anlayışı. 3 mol atom demeli saklayır. Neyinirmiş? 1 mol molekul 3 mol atom saklayır. Bunu hamımız bilirdik. Biri karbondu, ikisi de nelerdi? Oksijenlerdi. O zaman mene 6 mol sorry bu taraftan özür istedim. Bu yandan yazaq. X mol demeli molekuldur ki bu. Biz bilmirik. Bu ne kadar saklayır? 6 mol atom az kaldı. Bura geçti. Atom saxlayır. Buradan avtomatik olarak ikisinin kıymeti dediği gibi neçə olunacaq? 2 mol molekul. Bakın fikir verin bu mol molekul mol atom anlayışlarının fərqidir bu yine. İndi 2 mol molekul demek demeli bu maddenin neçə mol olduğunu deyir. Başa düşdük. Niye bu madde 2 moluymuş? Bunu anladık mı? Çünkü moleküllerinin sayı 2 mol oldu. Moleküllerinin sayı 2 mol olduysa otomatik bu maddenin neçə mol oldu? 2 mol. Sual yoktu da buraya kadar. Ha, şu. Ha, buyur buyur Nermin nasıl deyirsense de. Tamam. O zaman diyelim ki 1 mol CO2 neçə gramdı? 44. 44 gramdı. Bizim neçə mol CO2'miz var idi? Bayağı tapmıştık. Kim Doğru. 2 mol CO2'miz ise bu da eləyir. Sualınız var mı? Aşağıya birinci x yazdım. Sonra 88 yazaram. X gram. Bu da eləyir. 88 gram. Sual olan buyursun. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Demek bunu koyduk buraya. Attık bunu grupa ve sizde de. İsterseniz bakabilirsiniz. Keçek obrisi tapışırıq uşaqlar. Bunu həll eləmək isteyen var mı? Veya həll eləyən olub mu? 21'i. Mən bir şey atayım. At. At grupa. Emil Gidelim. yazdı. Sema sen bir an gözde. Bu Emil atsın həllini. Emil atan da bize haber elə. Biz bu birisine sahip aktarırıq. 23'e. Kim sahip çıkmak istiyor 23'e?
Aha Sema, 23'ü sen göndersen. Sema seni işledi 23 için. Ve görev Emil atıp mı bir daha bakaq. Yok hala atmayayım. O zaman biz 26'ya da sahip aktaraq. 26'ını kim istiyor? 26'ını izah edilmek isteyen yok mu? Benim attım. Tamam, o zaman Emil'le başlayalım. 26'ını hala izah edemeyim. Emil, ben niye görebilirim Reva Emil? Ben attım da ben 8 şekilde gören siz? Sema atıp ama senin attığın gelmeyip ben hala ki. Ben bir de gözleyeyim bir de gözü. Demek ki başka yere atmışam. Benim eli oğlum ben atıramdı. Tamam. Öyle. Amin de attım. Aha, Emil'in attığı buradadır. Bakak görək. Abone. 8 mi? Görüm görüm. Ha. Bir de bunları yan yana koyaq. Sen izah edebil diye bunları yan yana geçirdik. Buyur. Demeli sen tapşırığın burada. Sen halinde burada. İzah ele biraz karanlık düşüb ama bence görerik. Buyur. Hemen 0 samanda 2 mol x2 o. Bunun kütlesi 8 samanlı 8 gramdır. 0 Bir samanında dakika, 1 bir dakika, bir mol dakika. 1 Bir dakika, özür yaşın dilerim. Bu şart ekranda, her ekranda görünür mü? Ben tapmadım ya onu tam olarak. Bu ise diye, 8 kütlesi. dediği. Ben 8 Gördüm. yazdım. He, gördüm dedim. Ha, buyur. Hemen burada mı? Bize diyor ki indi 0 samanında 2 mol x onun kütlesi 8 samanlı 8 gramdı. Ben bu 0 samanında 2 mol 8 samanlı 8 ise 1 mol olacak x. Ben buradan da x'i tapırıq deyir 44. Ümumilikdə bunlar bilir ki, mən nisbi molekul kütləsi 44'dür. Ona göre de mən oradan oksigenin ayarını çıxırıq, kalır 28. 28 de 2 bölü tapırıq ki 14'dür. Demek mən bu azotdur. X azotdur. Doğru. Sonra mən iri yaşkinin kütləsini tapırıq. Demek bir deyim 0 tamamda 1 molu 4 tamamda 2 isə 1 molu da düşəcək x. X de mən çıxır oradan 42. Mən sonra orada 2 tane hidrogen olduğuna göre ikini bire vurup çıkarır ikini yerde kalır 40. Demek iri de düşürmem 40 gram. O da ki ben kalsiyum Güzel. ediyor. Aha. Ben sonra da burada bu ikisini ne istiyordu orada? Ha, X için iri ikinin emeğini tapırıq. Ben orada da eni vururuz. Yani azotu vururuz 3'e. İliyir 42. Sonra kalsiyum da vururuz 2. İliyir 20. 80. Kalsiyum vururuz ki 80. Bunları topluyoruz 122. Onu da 0 tamamda 5 molunu tapmak için vururuz 0 tamamda 5'e düşür 61. Cevap 61 Y variantı. Süper. Təbrik edirik. Süpersiniz. Düz izah elədi. Özde geçek de yazıp ha. Biraz sərgəsiz olsa da ama bütün detalları ilə hamısını yazıp göstərib. Təbriklər. Gözəl. Teşekkür edirik. 23'ü kim istəmişdi? Sema atmışsa mı grupa? Ben atmışım. Baxdım. Bir dəqiqə Sema. Aha. Buyur Sema. İzah elə. Burada 45,16 gram böldüm 0,13'e. Onu beraber elde ettim. X2, Y3'e. Yani X2, Y3'ün emerine. O da 152 idi. Daha sonra 6,18'i böldüm 0,1'e. Oradan da X, Y68'e beraber elde ettim. Sistem tənliyindən yazdım. 2X plus 3Y 152'ye beraberdi. X plus Y de 68'e beraberdi. Oradan da Y 16 aldım. Bizden X istiyirdi. X'i de 68'den 16'ını çıktım. 52 aldım. Həllin değişikdir. Aslında ben bunu belə həll eləmirəm genelde. Böyle həllin çok değişik geldi. Bir de ben bir de detallarıyla bakayım çünkü səhv getməsin. Bir dəqiqə sən eləmirsən. Bu 45 tam 16'ını bölmüşsən 0 tam 13'e. Niye? Çünkü mol miqdarı o qədərdi. Bu zaman emirə keçmişsən. Aa, bu 152 eləyib. Doğru. Doğru. Aa, süper. Bunları da sistemə salanda mühteşem. Aferin. Yani həqiqətən də süper bir həldir və təbrik edirəm. Qəşəng. Yəni mən bu cür həll eləməzdim bunu açığı. Sən kısa yoldan çözmüsən məsələni. Aferin. Uşaqlar sualınız var mı? Yani süper həldir. Mən də beğeneceğim bunu. Sualınız var mı? Yoxdur. Güzel. Evet. Qəşəng həll edib. Yani güzel həldir.
O zaman 26'nı isteyen olmadı mı? İsteyen olmadı mı? Yoktu. Tunar. Şık sayıydı. Bacarırsan mı Tunar? Tamam. O zaman helli hazır onda grupa at. Ben 42'ni bilmek istiyorum. Kim istiyor 42'ni izah edin. Ya şey tezo. Bunu çıkı defter Ses gel, vardı. ses gelir Tunar. Tunar, Tunar. Ay Tunar, ay falan. Mikrofonu bağla. Demek 42. Elim alırım ben 42. Tamam, Götürürüm. 42. 42 sende Emil. Bes 56'nı kim istiyor? 56'nı. Eşkim? Anyone? Yaxşı, 56'nı hiç kim istemedi. 61'i. Oho, hamısı mənə yazdıracaqları bunlar. 72'ni. Yox, yox, bir abırçılıqdır. Ve sonra 76'nı. Eşkim. Nermin, yazabilir misin sen 72'ni bunu? götürün. Bir de gel Sema. Ben. Sema 72 sende. Qeyd Ben. elədim, yadını saxla. Nermin yazmıyor musun bunlardan hiçbirini? Hiçbirisini başa düşebilmedim. 3-4 tanesini böyle yazdım. Arka yakın. Nermin, seninle bir şey soruşum. Bak, öten dersin videosuna gidip evde tezden bakmıştım. Beğenmedim. Kino kimi bakmıştın yoksa o meseleleri özün hallelmeye çalışa çalışa bakmıştın? Dedim ama baktım 2-3 defa baktım. Yok, elə baxma da. Elə baxmaqla öyrənmək olsaydı yenə deyirəm. Qəssabların hamısı yerini bu dəqiqə bir şeylər almışdılar. Hara gedirdin bir Ben şeylər? Hə, buyur. Elə baxmırlar Nermin. Necə baxırlar mən sənə deyim. Götürsən qələmi dəftəri. Bilirsən ki bu videonun axırında bunun həlli var. Əzbər bilirsən. Məsələn saxlayırsan ekranda həllini görmürsən. Başlayırsan onu düşünməyə. Mən olsam nə edərdim? Bax belə düşünürsən. Mən olsam nə edərdim deyirsən. Çalışırsan o məsələni həll etməyə. Bilirsən ha həlli var. Yəni videonu biraz qabağa elədin həlli çıxacaq ama çıxartmırsan həllini. Özün onu həll edirsən, bitirirsən sonra açsan həllini. Bax buna deyirlər öyrənmək. Yoxsa kino kimi nə var ki, mən də çox şeyə baxmışam, amma heç bir yadımda deyil. Yəni, yaxşı? Hə. Biraz diqqətli olaq. Belə sonra kim göndərib qrupa nə göndərmisiniz? Heç nə göndərməmişsiniz axı millət. Göndərin la bala. Niyə göndərmisiniz? 26'ını kim götürmüştü? "26'ya satılır" yazacağım. Başka çare yoktu. 26'ya satılır yazacağım. Sahibi çıkmadı. Diyebilirim Meryem. Grupa halini yazdım yanım çıktı. Halini de diyemem. Buyur. Aslında olsa şifayla. Olsun gelin bakalım. Ben ilk önce grafik esasen A bir ve B dakika. matlarının formunu mühendim. Bir dakika bir dakika Tunar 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 sabırlı ol. Sabırlı ol bir daha açmamışam faili. Bir dakika gözle. He indi buyur. 1,5 mu oldu mühendim. Eğer 6 tane atom sayı varsa Hı-hı. biz bunun emtenasıyla 1 mu oldu onların sayını tapırız. Cevap alınır bizde 4. Deməli, mən 1 molunda 4 atom hesab var. Deməli, B elementində 4 dənə atom olmalıdır. Bu da uyğun gəlir A variantına. Sonra 0,5 molda 1 atom varsa, 1 molda olacaq 2 atom. X və Y-dan A variantında burada da olacaq 2. Birincisində, ikincisində 4 də uyğun gəlir A variantına. Aferin, burada yazdın mı bunu? Elə indi mi yazdın? Elə yazdın da deyəsən, aferin, gözəl. Bu qədər qısa müddətə yazmışsansa halaldır. 42 kimdə idi millət? 42-ni kimə demişdik? Məndə idi deyirsən. Həmən məndədir. O zaman Emin, həllini görürəm. Bir dəqiqə açım. 60-a mən. Bir dəqiqə, bunu fırlatmaq da lazım olacaq. Fırladaq. Hə. Oy, bu nə həldi belə? Yaxşı, buyur görüm, neyiz ailəyəsən. Mən burada, mən qısa yazmışam mən. Mən deyir ki, X maddəsini 0,4 molda olan atomdan sayı 2'de X maddesini müəyyən edin. Mənim 0,4 molda 2 dənə Səsin getdi. Emil səsin getdi, biz eşitmiş səni. Neyim Ali? Bir dəqiqə Emil'in səsi gedib, görək Emil qayıdacaq mı? Emil səsin yoxdu. Yaxşı, vaxt getməsin. Tunar buyur, səma məsələsi var. Sən denən Tunar.
X maddesinin 0,4 mol olan atomların sayı 2'dir. X maddesinin ayı nedir? Mən əgər 0,4 mol olduq isə 1 mol olur 5. Biz de burada bir maddə axtarmalıyıq ki 5 tane atom olsun içinde. O da mənim D variantına uyğun gəlir. Kalium O2 H2 mənim Kalsiyum, özelliğinden kalsiyum, sonra kalsiyum. oldu. Onun adı kalsiyumdu, kalyum değil. Kalsiyum da onun adı. Elementlerin adını öğren. Bəs o vaxt demişdi ya, oyun oynuyun, o elementlerin adını öğrenin diye. Güzel. İzah düzdü. Sözüm yoxdur. Nermin, bu izahı misal üçün başa düşebilirsin mi? Gelmeli. Başa Benim düş. geldim ha. İnternet gitmiştim ha. Geç Gelin. kaldın. O mesela ne elədi? Tunay izah elədi onu. Ben Çıksaydı. D variantıydı. He, D çıkmıştı belli. Düzdü. Doğru düz demişsin. Bir de ben növbəti həlli ekrana getireyim. Kimdədir? Sema səndə idi mi növbəti? Ben 72 idim hem de. Ha, 72. Geldi ekrana buna. Nizahranit deyək və 72-ni gətirək. O, 72 idi səndə. Yaxşı, orada qalan Ben. 2 dənəsini. Uşaqlar, bax, yenə deyirəm, bu 2 dənəsi sizi gözləyir. 61 ilə, deməli, 56. Əgər bacarsanız əlinizi qaldırın, birazdan soruşacağım. 72, buyur. Burada değildi, her birinin eyni mol sayda götürülmüş. Ben de ona göre yazdım. CH4'te X mol, CH6'da X mol, CH8'de de X mol. Daha sonra bunların ayrı ayrı da emirlerini taptım. CH4'ünki 16'da, CH6'ınki 30 aldım, CH8'de 44 aldım. Sonra bunları topladım, mollarına vurarak topladım. Yani 16x plus 30x plus 44x beraberledim 45'e ümumi kütləyə. Daha Doğru. sonra buradan da x'i 0,5 mol aldım. Ama bizi deyirdi ki gazların mol sayıları cəmini tapın. Ona da üçünü de topladım. Aldım 1,5 mol. Süper. Muhteşem. Kime aydın değil bu izah? Elini kaldırıp sualını verebilir. Bence çok güzel izah elədi. Yani əlavə sözə de ihtiyaç yoktu. Özde aydın şekilde yazıp hamısını bir. Ben heç bir kelime bile əlavə demek istemiyorum. Əladım. İndi buyurun güzel insanlar. 61'i ve 56'ını kim izah eləmək istəyir? Ümumiyyətlə, bak, bu sona kadar olan tapşırıqlardan kim hansı izah eləmək istəyir əlini qaldırsın. Mən sizde olanları paylayayım, qalanını özüm yazın, vaxt getməsin. Sema hansını istəyirsən? 76'nın. 76 Sema'da, tamam. Sonra 61 falan, buyurun görək. 61-56 isteyen yoktu. Yaxşı. Fosforun ispi atom kütlesindeki kedi. 31. P4 olanda 31'i 4'e vurarsan ha. Aha. Bu böyle. Yaxşı. Sema buyur sen gönder grupa. Onun kadar da bu iki meseleni düşünək. Yani görək kimse yazsa onları da sizden alalım. Yine de kızıl kaydamızı unutmuruq. Ben bunu lap baştan demişim. Benim həll elədiyim mesele sizin değil güzel insanlar. Sizin hallelediğiniz mesele sizindi. Aha, bunu da açtık. Sema buyur, bunu izah ile koy düşsün zapsa sonra bakarlar. Burada evvelce 0,4'ü böldüm 2'ye. Çünkü 0,4 mol x atomu var idi. Burada x indeksi 2 idi. Orada 0,2 aldım. Daha sonra 0,2 molda 32 gramsa 1 molda da x gramıydı. Burada x'i 160 aldım. Bu ümumi emeri aldım. Daha sonra 2x'den 48 topladım. 160'a beraberledim. Buradan da x'i 56 aldım. Yani 48 nereden geldi? 48 oksijene göre. 3 tane oksijen var. 16'ı çağırır. Hemen gördüm. Doğru. İzah düz. Hel düz. Başka sözümüz yok. Aferin. Sadece aferin. Sonra görək kim elini kaldırıp. Şurada bu meseleler için el yoktu. Yazım ikisinde onda. Ben Yaz. yazdım değil mi? Yaxşı yazdım da. O zaman başlayalım ile 56'nın özünden. Birinci 56'ını götürerek. Bundan da bitiririk. Sizi yormayacağım. Diğer 30 tane tapşırığı saklayacağım eve. Evde bakarsınız, yazarsınız. Çünkü bir saat yarım akşamdan sonra ders efekt vermir. Yorulursunuz, çok yorulursunuz. Distant dersler gerek kısa ola ama haftada çok ola. Yani onda işleyir, onda efekt verir. Aha. İndi bunu necə həll etməli? İlk öncə bir şey diqqətimi cəlb edir bu məsələdə. Nə çəkir diqqətimi? Gəlin sizə deyim. Baxın, bunu yazıblar ki
Ma bir şey lap diqqətimi cəlb elədi. Burada böyük ya kiçiyə var. Ümid edirəm ki, bu böyük ya kiçiyə səhvən düşüb. Çünki əgər bu böyük ya kiçiyə səhvən düşməsə, yəni ki, böyük yanın ayrı bir mənası olsa, onda bu tapşırığı ancaq müəllif özü həll edə bilər. Yaxşı, mən təsəvvür edirəm ki, səhv düşüb və böyük yanında kiçiyə kimi götürürəm. Çünki başqa şansım yoxdur. Bu cür götürəndə onda nə alınmış olur? Baxın, x alt alta çıxma demişdim keçən dəfə yadınızdadır. Formulları alt alta çıxmaq videoya düşmüşdü bu. Və onu tətbiq eləməyə çalışacağım. Buraya yazdıq x, y, belə x, y. Məntiqlə mən x2, y-dən x, y-i çıxsam, məntiqi çıxma aparsam. Deyəm. Bura aşağı düşüb, burada bir altdan xətt qoymaq istəyirəm. Hə, bura deyəm. Başqa çarəm yoxdur. Bu qədər məsafə qalmalıdır bunların arasında. Yaxşı. Oldu. Bunların məntiqi olaraq bir-birindən çıxsa hansı formul qalar? X. Doğru. X. O zaman əgər bu mənə X-i verirsə, bunu yazdıq aşağı, onda bir bölünən bu riyazi çıxmasına aparaq bunu. Yəni deyək ki, misal üçün A üstəgəlik 14 idi bu. Çıxdıq nəyi? A-nın özünü. A'nın özünü və x-in qiyməti üçün qaldı nə qədər? 14. Və buradan bizə bərabər olur ki, ayır A, yəni A'nın ayır A yox, x-dir. Sorry. A, x. Bəli, bərabərdir neçəyə? 14-ə. Bunu çözmüş olduq. O zaman ikincidə isə mənə deyir ki, x, y2-nin kütləsini tapın da. İndi bunu elə fırlatmalıyam ki, x, y2-yə doğru gəlsin. X, y2-ni orada birbaşa çıxartmağın bir yolu var mı? Gəlin baxım. Məncə var. Məncə var. Hə. Belə bir şey yaza bilərəm də orada. Baxın. Yazır ki, baxın. Mən əgər x2, y3-dən, ki bu yuxarıdakıdır, cədvəlin içindədir, çıxsam, yəni məntiqi çıxmayla, olaq birinci var ya, x, y2, y2. Bunu bundan çıxsam hansı formul qalar? X, X qalmayacaq axı məncə. Y2. Y2. Yox, o sərf eləmədi. Hə, eləyir əslində, sərf eləyir. Bir dəqiqə. Bunu çıxsaz buradan qalar nə? Y2. Və ya 2 dənə Y. Belə deyək də, 2 dənə Y. O zaman bunun məntiqi çıxmasını aparsaq, yuxarıdakı kimi. X2, Y3 nə qədər idi? Deməli 2A üstəgələk 16'dan çıxmalıyam məntiqlə. Deməli A üstəgələk 14'ü. Düzmü? Bu da belə. Və bu da mənə verməlidir nəyi? Çıxsaq onları əgər. A üstəgəl neçə eləyir? A üstəgəl nə? On, ya üstəgəl 2 daha. Hə? İki. A üstəgəl 2. A üstə gel ki ben. Doğru. O zaman 2y'in kütlesi de demeli yazaq ki harda y 2 görsəm bu beraber olacaq A üstə gələ 2'ye. Yani bu mənə aydındır. İndi A'nın qiyməti isə x, y'in qiymətidir. Onu da yerine oturmaq lazımdır. Çünki bir dilek bunu biraz küçüldüm. Yazabilirim bura. İndi gəlin bu formulları sonra toplayaq. Deməli məndən nə istəyir? X, y2-ni istəyir da. Deməli mən əgər x, y2-ni istəyirəmsə, o zaman bərabər olur. X-im 14'tü. 14 üstə gələk. Y2-m də bayaq tapdım ki nədir? A üstə gələk 2'dir. Doğru mu? Doğru. O zaman da buradan bərabər olacaq. 14'ün üstə 2 gəlsəz, A üstə gələk 16, bu bunun kütləsidir. İndi bir dənə bizdə bu A üstə gələk 16'da doğru cavabı tapmaq üçün nə çatışmır? A çatışmır. A'nı hardan gətirə bilərik? İndi ona baxıram. Bir dənə siz də baxın, A'nı biz o ifadələrin hansından çıxara bilərik? Bir dənə A'nı çatışmır bizdə. Bu kimya deyil ya, bu kimya deyil millət, bu riyaziyyatdır. Baxaq. Ayaq bura.
Bir tane diqqətlə baxın görək A-nı orada hansı ifadə ilə götürək biz? Mən elə ən birincidə x x 2 y üzərində mən x-in yerinə olduğu qiyməti yazaq, y-nin yerinə olduğu qiyməti yazaq. Sonra mən bərabərləşdirək A süqyansın 14-də bir tərəfə keçirmək ilə həll edə A-lar bir tərəfə, rəqəmlər bir tərəfə. Olmayacaq axı orada şeydə məhsuldur axı bizə. Şeydə y-ni də tapmamışıq. Y-nin rəqəm kimi də olmasa A süqyansı 2 kimi də olsa verilib deməli. Heyb ki onu o tərəfə keçirəndə Hə, məntiqlidir, düz deyir. Aferin, baş işləyir uşağın. Düz deyir, aferin, onu eləyə bilərik. Deməli, x2, y2-nin içindəki x-i əvəz eləməyi deyirsən. O zaman olacaq burada 2 x, bir 2 yazın. 2 x üstə gələk, orada nə var? Y, bərabərdirsə əgər a üstə gələk 14-də, o zaman burada 2 x-ın qiyməti var bizdə. 2 vurulsun, deməli 14, üstə gələk y, Bərabər olacaq A üstə gələk nəyə? 14-də. Bu ifadədə də bizdə bildiyimiz bir şey daha var. Bir şey daha var, burada var. Biz bilirik ki, əgər Y2 bərabərdirsə A üstə gəl 2-yə, o zaman Y2-nin özünü tapmaq istəsəm, A üstə gəl 2-ni bölməliyəm nəyə? 2-yə. Bir də bunu bilirəm burada. Belə. Və nəhayət olaraq bu ifadəni də burada yerinə yazsam, A-ya doğru gedə bilirəm. Burada yazaq 28, deməli üstə gələk. Y2-nin qiymətini aynan ifadə eləyək onda burada. A üstə gələk, deməli 2. A üstə gələk 2. Bölünsün. Mötərizənin içində neçə? 2-yə. Burada belə böldük 2-yə. Və bu da bərabər olacaq. A üstə gələk 14. Bunu bir dənə siz hesablayın yerinizdə. Görün, A üçün nəsə ala bilirik mi burada? Nə olur olsun, yəni ifadəyə rəqəmləşir. Məlim, orada y-nin yerinə mən a üstə gəlsin 2-yə 0,5 a üstə gəlsin 1 yazmalıdır. Çünki 2 y bərabərdir a üstə gəlsin 2-yə. Yəni sən bölmə yox, 0,5-ə vurmaq deyirsən. Onun bir əhəmiyyəti yoxdur, amma sənin dediyin kimi də yaza bilərik. Yaxşı yazdıq. 0,5 vurulsun. Həyəsə ol. Yazdıq belə. Bölünsün, yox vurulsun burada. Bir dənə burada a-ya baxın, görün nəsə çıxır mı? 2 alınır, məlim. A-nın qiyməti 2 alınır. Dəqiqdir, daha başqa hamı A-nın qiymətini 2 alır. Hamı da 2-dir mi? Tamam, başqa cavab yoxdur. O zaman mən 2 ilə razılaşıram. İndi x-i girik 2 gəldik bura x-i girik 2-yə. Əslində, mən burada bir şey daha eləyə bilərəm, uşaqlar. Əgər A 2 alınırsa... 2 səhv çaldıyım, mənim yerinə qoyanda səhv alınırsa. 15 alınır. Neçə alınır? 15 də tapan var. Uşaqlar, bir neçə nəfər tapsın ki, mən referansa baxım da. Bir neçə cavab eyni olsa, deməli cavab odur. Baxın, görün, 15 tapa bilirsiniz mi? Biraz gözləyək. 15 də düz alınmıyı yerinə qoyanda. Mənim 1,5 olar bir də, 1,5. Bəs 1,5 yerinə qoyanda düz gəlirmi? Mən, deyəsənə 25-dir. 25 gəlirmi? Bir dən yoxlayım. Yəni, bu nəyə gedib çıxır? Kvadrat təliyə falan gedir çıxır. Axırıncı aldığınız formu ona görə həll edə bilmirsiniz, yoxsa niyə? Yaxşı, mən də qələm götürüm, tab, başqa çarə yoxdur. Cavab müəllim 30, 100%. Yaxşı, görək sənə kimsə referans verəcəkmi? Bir də mən qələm götürüm, mən də yazım bir tərəfdən. 100%-lik. Bildim. Yəni, görüm, mən də baxım bir tərəfdən, çünki vaxt gedir. Deməli, burada nə imiş? 28. Tamam da 5. Yeni qoyunda da düz gəl 30.
Uşaklar 30'dan razılaşırsınız mı? Tunar değil ki 30'du. 2 beraberdir. A üstte gele 14 yazsak. Neyse 2 üstte gele sırtım 15. 30 üstte. Tamam 30. 30. 14. Evet. 4. Bəli. Mən də 30 aldım. 30 mən razıyam. Sizə bilmirəm da vaxt gedir, da referans gözləmirəm. Deməli A-nın qiyməti üçün nəyə aldıq nə? 30. Sorry. Hədə A-nın qiyməti üçün aldıq da 30 düzdür. O zaman bu Y-də olur 16. Bəli, Y-də olur 16. Bunu deyirdim elə. Y-də bərabər olur 16-ya. O zaman X, Y, 2 üçün artıq bu qədər əziyyət çəkməyimizə ehtiyac yoxdur. Biz de sadece olarak yazırıq ki, x'in qiyməti var idi bizde. Bir dəqiqə tapmışdıq. 14. 14. Doğru. Üstə gələk 2 vurulsun neçə? 16. Bu da eləyir. Deməli 2 14 neçə eləyir o? 46. 46. 46. Bəli, 46. Möhtəşəmsiniz. Bu da cavabımız da D variantı. Sualınız var? Xeyr var. Aferin sizə. Tunar, həqiqətən də yəni mən sənin haqqında olan təəssüratlarım bu yay tətilində çox müsbətə doğru dəyişdi. Səbirsizliklə sentyabr ayını gözləyirəm, görüm. Yeni Tunarı tanımaq istəyirəm orada görüm. Gözəl. Gəlin indi qayıdaq bura, kitaba. Burada hansı qalmışdı? Tetrafosfor qalmışdı, eləmi? Bunu tapan olmadı. Yazım. Yaxşı, yazaq qutarsın. Bu olur, mən misal uzun olur. Ola bilməz, o qədər uzun, niyə baxaq? Mən orada mən birinci osprit orada vururuq 124 o 155 bölü vururuq sonra bölüb avokado sabitinə. Doğru, əslində getdiyin yol düzdür, bəli, elə olacaq. İndi görək sən niyə bu qədər rəqəmlərlə problem yaşamısan? Mən post kalkulyatorda yazmalı olmadı üstü 24. Tamam. Çözərik. Bir dəqiqə. Deməli tetrafosforun birinci bizə MR lazımdır. Deməli MR yazaq ki P4. Bunu tapmışsa mənə deyin. Neçə eləyir? 124. 124. Gözəl. Mənim son 124-ü vurur 155. O da bölüb avokado sabitinə. Çox böyük edir. Vurma da vurma. Bir dəqiqə. Vurma. İndi deyək ki 124. Bax belə deyək de. 124 gram. Əslində neçə mol oldu? 1 mol oldu. Və bu 1 mol oldusa avtomatik bu nə qədərdi? Deməli NA. 1 N adı da. Bunu da açmışlar axı bayaq. Deməli sayda P4. P4. Belə. Və bu da avtomatik olaraq 4 N sayda nə? Kim deyər? P atomu. Bildiniz niyə? Yox. Bəli. Uzun sözün qısası 124 qram. Deməli P4-də bunu indi qısalıb yazıram. P4-də xəttlərimizi qoyaq. 4 deməli NA sayda nə var? P atomu var. Buraya qədər aydındır hamıya. Aydındır. O zaman biz də deyək ki, 1 tam 155 qram deməli P4-də P4-də əslində yazaq. Belə. P4-də X NA sayda bildim. Dəqiqə. P sayda deməli P atomu olar. Və buradan da X-imiz bərabərdir. Neçə olar? 5. Neçə NA? Kısa şekilde diyey. 5 NA. 5 NA. 5 NA. İndi yani hangi kıymetine de vursak o da beraberdir. 5 vurulsun. 6 da %2. Kıymeti bilirsiniz ah yine hangi kıymetli. 10 üstüne 23. 23. Bu da eleyeceğiz sizin için. 5 de 6'ın 30. Orada 3'den başlayan ne var diye o var. 3 vurulsun. 10 üstü 24. Aydın da indi.
Kimin sağlığı var? Yoxdur. Əla. Deməli, ev tapşırığımız belə deyək də, bu mövzunun üzərində biraz keçən bir bayaq biri soruşdu ki, qalacaq mı, qalmayacaq mı? Əslində, çox təcrüblüdür ki, qalırıq. Niyə qalırıq? Qalmağımızın da səbəbi odur ki, molun hesablamalarını biraz daha dərindən işləyək. Çünki hamıya mən bilirəm ki, aydın deyil. Ona görə də ev tapşırığını qrupa belə yazıram. Baxın, burada bir PDF atmışdım. Mən sizə bir daha onu tapım. Bəli, bu şey var idi. Kimya formullar. Deməli, reply. Deməli, bu testin, baxın, bu testin 1-15 suallar, bir dəqiqə, şifahi suallar varsa 1-20 eləyirəm. Çünki şifahi suallar da var. Suallarını, deməli, işləyirik. İşləyirik. Deməli, mol ilə bağlı 15 sual da gələcək. Sual da gələcək. Onları da yazın. Bu belə. Bir də ki, qaz qanunlarına bugün keçmək istəmirəm. Çünki istəmirəm gələn dəfəyə molu tam bitirməmiş qaz qanunlarına keçid eləyək. Başqa nəsə sualınız varsa verin. Mən zapisdə saxlayım. Bugünlük bu qədər deyəcəm.